Qarabağda müharibə bitməyib, sadəcə ateşkəs imzalanıb. Bunu Ermənistan prezidenti Armen Sarkisyan Qazaxıstandakı erməni icmasının üzvləri ilə görüşündə deyib. Müharibə bitməyib, sülh razılaşması yoxdur. Məlum deyil, artsağın statusu necə olacaq, danışıqlar nə vaxt başlayacaq və necə gedəcək. Azərbaycan-Ermənistan sərhədində hadisələr necə inkişaf edəcək deyə Sarkisyan bildirib. Qeyd edək ki, 10 noyabrda imzalanan üçtərəfli bəyanatdan sonra Ermənistanın sərhədyanı ərazilərdə törətdiyi təxribatlar səngimək bilmir.